istənatı qüvvələrin hadrut əməliyyatı bəlkə də indiyənə qədər tarixdə mövcud olmayan, analog olmayan bir əməliyyat. Hadrutda da şəhidlərimiz oldu, yaralarımız da oldu. Düşman bizi karşıdan gözlüyordu. Biz artık onların içindeydik, aralarındaydık. Hansı taktikada, hansı fəaliyyəti icra etdiyimizi heç anlaya bilmədim. Azərbaycan övladları elə bir cəsarət nümayiş etdirdi ki, oradan həqiqətən tarixdə qalacaq.